DTX adından irəli sürülən bu iddialar başdan ayağa yalandır. DTX-nın yaydığı və müxalifətlə bağlı ittihamlar səsləndirilən videoya Əli Kərimli həbsdən cavab verib. AXCP sədrinin mövqeyi ailəsi vasitəsilə ictimaiyyətə çatdırılıb. Mən bilirəm ki, Azərbaycan cəmiyyəti məni tanıyır, siyasi fəaliyyətimin şəffaflığını bilir. Yalnız keçid dövrü üçün bu xalqın demokratiyaya qovuşmasından ayrılacaq. Kərimli bildirir ki, 2013-cü ildə yaradılmış Milli Şura zoraki dəyişiklik deyil, dinc keçid məqsədi daşıyıb. Milli Şura o zaman mövcud olan bütün müxalif qüvvələrin, partiyaların, vətəndaş cəmiyyətinin və ziyalıların iştirakı ilə məhz avtoritarizmdən demokratiyaya dinc keçidi təmin etmək məqsədi ilə formalaşıb. Onun fəlsəfəsi dinc mübarizədir və buna görə də Milli Şuranın hər hansı formada zorakılıqda iştirakından söhbət gedə bilməz. AXCP sədri Rusiya ilə bağlı ittihamları da rədd edir və əksinə Moskvanın 2013-cü ildə Milli Şuranın namizədinə mane olduğunu xatırladır. Bu tarixi faktdır ki, 2013-cü il seçkilərində Rusiya hakimiyyəti Milli Şuranın namizədini deyil, İlham Əliyevi dəstəklədi. Heç bir dezinformasiya bu faktı dəyişə bilməz. Kərimli həmçinin onu Ramiz Mehdiyev və Abbas Abbasovla əlaqələndirmək cəhdlərini absurd adlandırır və belə bir əlaqənin olmadığını bildirir.